الحمد لله الذي أمر بالقناعة وجعلها سبب الطمأنينة والسعادة ونهى عن الطمع والجشع لما فيهما من الذل والشقاء. أحمده سبحانه وأشكره على سوابغ نعمه وعظيم إحسانه، وأثني عليه الخير كله، وأهل الحمد والثناء لا نحصي ثناء عليه هو كما أثنى على نفسه. وأشهد أن لا إله إلا الله وحده لا شريك له شهادة تورث القلب يقينا وتملأ رضا وطمأنينا. وأشهد أن محمدا عبده ورسوله إمام الزاهدين وسيد القانعين وقدوة الراضين، صلى الله عليه وعلى آله الطيبين الطاهرين وأصحابه الغر الميامين ومن تبعهم بإحسان إلى يوم الدين وسلم تسليما كثيرا. أما بعد، فأوصيكم بتقوى الله، فهي وصية الله للأولين والآخرين، ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله. Əziz değerli kardeşler, əziz müsəlmanlar, ilk növbədə Allah'tan qorxmağı tövsiyə edirəm. Bu Rəbbimizin həm bizə, həm bizdən əvvəlki nəsillərə etdiyi bir nəsihətidir. Buyurur ki, biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi sizə də Allah'tan qorxmağı tövsiyə edirik. Və sonra bil ki, qani olmaq zənginliyin qapısıdır. Tamah isə kasıblığın açarıdır. Və kim Allahla kifayətlənərsə, Allaha ümidini bağlayarsa, Allah Teala onu zəngin edər. Və kim insanların əlində olana ümid bağlayarsa, alçalar, Allah Teala onu zəlil edər. Ona görə də o bəla, o xəstəlik hansı ki tamahdır, çəkinin ondan. Çünki fəsad edir. Qəlbləri necə ki qurd meyvəni fəsad edir. Söndürür imanın nurunu, necə ki külək çırağı söndürür. Və bil ki, bu bəla təhlükəlidir. Ölümcül bir xəstəlikdir. Və əxlaq olaraq, xislət olaraq, xüsusiyyət olaraq, xasiyyət olaraq çox bir xasiyyətdir. Çox pis bir əxlaqdır. Sahibini çirkləndirir. Əgər sahibinin qəlbinə hakim olarsa, fəsad edir onu. Və sahibi görsən ki, qani olmur Allahın bölgüsü ilə. Razı olmur verdiyi neyməti ilə, ruzisi ilə. Əksinə, dünyanın ardınca ləhliyir, çalışır, can atır ki, əldə etsin, dayanmır. Ona görə də təriflənməyib heç vaxt ama. Yalnız bir halda təriflənib. O da Allahın haqqında. Yəni, məxluq əgər Allah'ta olan və Allah'ın yanında olana tamah edirsə, Allah'ın yanında olana ümid edirsə, o vaxt təriflənib. Ona görə İbrahim Peyğəmbər deyir ki, وَالَّذِي يَطْمَعُ أَنْ يَغْفِرَ لِي خَطِيَّتِ يَوْمَ الدِّينِ. Din günü, yəni qiyamət günü ümid edirəm ki, və ya tamah edirəm ki, Allah Teala məni bağışlayar. Ona görə tamah həm də istəkdir, ümiddir. Amma kim ki dünyaya tamah edir, dünyada olana ümid bağlayır, dünyanın malına, vəzifəsinə, şanına, şöhrətinə, şərəfinə, onda məzəmmət olunur, bəli, pislənir. Lakin bu demək deyil ki, insan ruzi dalınca qaçmamalıdır. Yox, əsla. Bu zid deyil, ruzi üçün çalışmağa, əksinə qani olmamaq, tamahkar olmaq, odur pis. Hansı ki, insan istəyir ki, və həris olur ki, daha çox əldə etsin. Ona görə tamah
Görürsən, bəzən hətta alimi məhrum edir elmindən, məhrum edir tamah, taciri malından, onu halaldan uzaqlaşdırıb harama sürükləməklə, tamah məhrum edir işçini vəzifəsindən, işindən. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm sığınıb Allah Teala'ya tamahdan. Allahümme inni əuzu bikə min qalbin la yaxşı. Allah'ım sənə sığınıram qorxmayan qəlbdən. Və min duain la yusma' və eşidilməyən duadan. Və min nəfsin la təşbə' və doymayan nəfsdən. Və min ilmin la yənfə' və fayda verməyən elmdən. Sonra deyir ki, və əuzu bikə min həulə'il ərba. Bu dördündən sənə sığınıram. Və nəfsin doymamağı həlakdır. Və soruşma necə həlak. Tamah hansı ki dünyaya görədir, dünya üçündür. Peyğəmbərdə, səhabələrdə görməzdin onu. Ömər-ül-Xattab radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm mənə verirdi nəsə. Və deyirdi ki, götür. Və deyirdim ki, ətihi əfqara ileyhi minni. Bunu məndən daha kasıb olana ver. Hətta bir dəfə dedi ki, götür bunu. Dedim ki, bunu məndən daha kasıb olana ver. Dedi ki, götür. Əgər o sənə, sən həris olmadan, onu tələb etmədən gəlibsə, götür. Əgər əksidsə, nəfsini onun dalınca sürükləmə. Onun dalınca düşmə. Lakin necə deyərlər, tamah cəm olanı, yığılanı dağıdır, məhv edir. Deyir ki, sallallahu aleyhi və səlləm, əgər Adəm övladının malı olsaydı, yer qədər, torpaq dolu, yəni dünya qədər, sevərdi ki, bir o qədəri də olsun yenə. Sonra deyir ki, Adəm övladının gözünü ancaq torpaq doldurar. Və Allah Teala kim tövbə edir, onun tövbəsini qəbul edər. Ona görə bax, Peyğəmbər sallallahu aleyhi və səlləm necə vəsf edib insanın təbiətini, hansı ki qəlbi qani olmadığı üçün, qəlbində iman olmadığı üçün və ya zəif olduğu üçün necə qəlbi fəsad olub, dünyadan doymur heç vaxt. Çalışır, səy göstərir ki, cəm etsin. Ömrünü sərf edir ki, daha çoxa çatsın. Hətta gözünü, qarnını torpaq doldurana qədər. Ona görə Allah Teala məzəmmət edib tamahkarları. وَمِنْهُمْ مَنْ يَلْمِزُكَ فِي الصَّدَقَاتِ فَاِنْ اُعْتُوا مِنْهَا رَدُوا وَاِنْ لَمْ يُعْتَوْا مِنْهَا اِذَا هُمْ يَسْخَطُونَ. Deyir ki, Rəbbimiz, onlar sənə sədəqələrə görə eyb edirlər və ya səndə nöqsan tuturlar. Onlara verildikdə və ya onlara ondan nəsə çatdıqda razı olurlar, nəsə çatmadıqda onları qəzəbli görərsən. Tamah belədir. Yalnız götürdükdə razı olur. Əldə etdikdə, nail olduqda həmd edir. Əgər Allah Teala nədənsə məhrum edibsə onu qəzəblənir, etiraz edir. Dünyanın quluna çevrilir. Şəhvətin əsiri olur. Deyir ki, sallallahu aleyhi və səlləm, təisə abdud dinari və dirhəm vəl qatifəti vəl xamisah in u'tiyə radi və illəm yu'ta ləm yarda. Bədbəxti dinarın qulu, dirhəmin qulu, parçanın, paltarın, yəni xələtin qulu, ona nəsə verilsə razı olar, nəsə verilməsə razı olmaz. Ona görə nə qədər insan var, qurbanı olub tamahın, dünyalarını, dinlərini başqalarının dünyasına satıb, əmanətə xəyanət edib, mala görə, qohumluq əlaqələrini kəsib, qırıb, ahirəti unudub, xəsarətə, ziyana uğrayanlardan olub. Ənəs Məlik radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmlə nəql edir. Deyir ki, sallallahu aleyhi və səlləm, yəhrumu ibni Ədəm və təşibu minhu ithnən. Adəm övladı qocalır, lakin iki şey onda cavanlaşır. Qocalırsa da iki şey cavanlaşır onda.
Ər-hirsu aləl məl və ər-hirsu aləl ömür. Mala hərislik, ömrə hərislik. Ona görə də qani olmaq tükənməz bir xəzinədir. Lakin tamah sönməyən oddur. Ona görə çəkinin tamahdan, razılıq yolunu seçin özünüz üçün, nəfsiniz üçün. Allahın verdiyi ilə razılaşın, bölgüsü ilə razılaşın ki, dünya və axirət xoşbəxtçiliyinə çatasınız. Çəkinin tamahdan, çünki bəlaların əsasında gəlir. Səbəbdir bədbəxtliyə. Nə qədər qövmlər məhv olub tamaha görə. Nə qədər qövmlər tamah onları fəlakətə sürükləyib. Kəb ibn Məlik radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, mə'zibəni cə'iən ursilə fi qanəmin bi əfsədə ləhumə min hirsil mər'i aləl məli və şərəfi li dinihi. Deyir ki, sallallahu aleyhi və səlləm sürüyə göndərilmiş və ya hücum etmiş iki ac canavarın vurduğu fəsad kişinin və ya insanın dininə, mala və şərəfə həris olduğu üçün vurduğu fəsaddan daha azdır. Kişinin dininə vurduğu fəsad o hərisliyinə görə, mala, şərəfə hərisliyinə görə, düşkünlüyünə görə o iki canavarın, ac canavarın sürüyə vurduğu fəsaddan daha çoxdur. Baxmayaraq, ac canavar sürüyə hücum edərsə sürüdən az bir şey qalar. Ona görə bu düşünün, Allahın kəlamında keçən hekayələrdən biri olan Qarunun hekayəsini, hansı ki, üsyan eləmişdi. Tüğyan eləmişdi malının çox olmağına görə. Deyirdi ki, İnnəmə utituhu alə ilmin indi. Bu mənə elmimə görə verilib, bu sərvət, bu mal, dövlət, elmim səbəbi ilə, biliyim səbəbi ilə verilib. Allah Teala batırdı onu yerə. Malını da, evini də, ətrafında olanları da ibrət etdi onu tamahkarlar üçün, ondan sonra gələnlər üçün. Ona görə tamahkar heç vaxt xoşbəxt ola bilməz malı ilə. Və xoşbəxt deyil də, niyə? Çünki başqalarının əlində olana göz dikir. Baxır kimin əlində nə var? İstəyir ki, onda olsun. Ona görə də sevinc yoxdur onda. Hətta malı olsa belə, hətta bütün dünya onda olsa belə, sevinmir. Ona görə deyib ki, sallallahu aleyhi və səlləm, İzhəd fid dünya yuhibbukən nəs. Dünyadan zahid ol, yəni dünyaya göz dikmə. Allah səni sevsin. Vazhəd fīmə fi eydin nəs yuhibbukən nəs. Və insanların əlində olana da göz dikmə. Zahid ol ki, insanlar da səni sevsin. İbn-i Məcə rəvayət edib və Şeyx Albani həsənləşdirib. Və kim Allah Taala'nın sevgisini istəyirsə, məxluqatın sevgisini istəyirsə, insanlarda olana tamah salmamalıdır. Təvəkkül eləməlidir Allah Taala'ya, yalnız ona. Və bilməlidir ki, ruzi yazılıb, hələ o xəlq olunmamışdan qabaq, nə hərislik, nə güclü hərislik onu artırır, nə də güclü zahidlik onu naqis edir, azaldır. Allah Teala bizi qani olanlardan etsin. Allah'a sığınaq, tamahkarlıqdan, azgözlükdən, ey Rəbbimiz razı ol bizdən, bərəkət ver, bizə verdiyin ruziyə, bizi bağışla, valideynlərimizi bağışla və bütün müsəlmanları əfv et. Allahım ölkəmizi digər müsəlman ölkələrini xətadan, bəladan qoru. Əqulu mə təsməun və əstəğfirullaha li və ləkum və lisəiril musliminə min kulli zəm fəstəğfiruhu innəhu vəl-ğafurrahim. Elhamdülillahi Rabbil ələmin və salatu və salamu alə əşrafil ənbiyyə vəl-mursalin nəbiyyə Muhammedin və alə alihi və sahbihi və səlləmə təslimən kəthira. İbadallah, إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون واذكروا الله يذكركم واشكروه على نعمه يزدكم ولذكر الله أكبر والله يعلم ما تصنعون وأقم الصلاة